Salam değerli izleyicilerimiz, aziz kanalımızın abunatçıları, növbəti bir mənzildə hamımızı xoş gördük. Yeni Yasamalda düz yolun kənarında çok güzel, əla bir binada 2 otağa düzəlmə 65 kvadrat ümumi sahaya malik bir mənzili təqdim edəcəyik. Yeni tikili bir binadır, geniş həyətimiz, yeraltı qarajımız, güzel infrastruktura malik bir ərazidə yerləşməkdədir. Yola ve dayanacağı yaxındır. Yaxınlığında məktəb, bağça, supermarket şəbəkələri və s. iyaşı obyektleri fəaliyyət göstərməkdədir. Mənzili sizlere təqdim edəcəm. Təqdimatdan önce xahiş olunur, kanalımıza abunə olub videomuzu da beğenmeyi unutmayın. Qanunlu bir otaqlı 65 kvadrat ölçüyə malik bir mənzildir. Burada mənzilimizin qonaq otağı yerləşir izləyicilərimiz. Yəni gördüyümüz bütün əşyalar tam hazır şəkildə mənzildə qalacaq. Mənzildə heç bir çöp belə götürülməyəcək. Onu qeyd edək ki, alıb kiraya verməyə və yaşamaq üçün ideal bir variantdır. 16 mərtəbəli yeni tikili binanın 6-cı mərtəbəsindədir, əzizləyicilərimiz. Baxın, giriş qapımızdır, oradan giriş qapıdan mənzilə daxil oluruq. Girişdə solda belə quraşdırılmış qardrop hissəmiz var. Artıq əşyalarınızı bura rahatlıqla yerləşdirə bilərsiniz. Gördüyümüz kimi, baxın, mətbəx giriş hissəyə gətirilib, girişdə sağ hissəyə gətirilib, qanuni bir otaq olub, iki otağa düzəlib. İstəyən şəxs olarsa buranı bağlaya da bilər, mətbəxi ayrı şəkildə edə bilər. Yəni ev sahibi bu şəkildə edib. Yəni gördüyümüz kimi mətbəx hissədə də tam əşyalar var əzizləyicilərimiz. Soyuducudur, paltar yuyandır, quraşdırılmış keyfiyyətli mətbəx mebeli, aspirator, qaz peçi, hər şey hazır şəkildədir. Burada isə geniş, işıqlı, gözəl bir yataq otağımız var, əzizləyicilərimiz. Yataq otağımızda da həmçinin kondisioner var. İki kondisionerimiz var. İkisi də istifadə olunmayıb, sıfır şəkildə alıcıya təhvil veriləcək. Yataq dəstimiz də yerindədir. Bir otaqdan iki otağa düzəlmə orta bir mənzildir. Uqlavoya da düşmür. Qonaq otağımızdan və yataq otağımızdan eyvanımıza çıxışımız var. Qaydaq mənzilin giriş hissəsinə və mənzilin sanitar qovşağını sizlərə təqdim edərək mənzil haqqında ümumi məlumatı qeyd edəcəm. Burada sanitar qovşağımız yerləşir ki, tam aksesuarlar da yerləşdirilmiş şəkildədir. Mənzilimiz Yasamal rayonu Yeni Yasamal qəsəbəsində Əsəd Əhmədov küçəsində yol kənarı yeni tikili 16 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. 2 otağa düzəlib, tam əşyalarla birlikdə satılır, 65 kvadrat ümumi sahəyə malikdir. Sənəd MTQ müqaviləsidir, yaxın vaxtlarda çıxarış kupça ilə təqdim olunacaq. Yalnız bu otaqda o çarpaya götürüləcək, mənzildə qalan hər şey mənzildə qalacaqdır. Mənzilimizin qiyməti başlanğıc olaraq 94 min manatdır. Daha dolğun və ətraflı məlumat üçün aşağıda qeyd olmuş əlaqə nömrəsi ilə əlaqə saxlaya bilərsiniz və mənzilə əyani şəkildə baxa bilərsiniz. Buyurun, sağ olun, növbəti çəkilişdə görüşənədək.